gün biz sizə çay süfrəsindən danışacağıq. Azərbaycanlılar üçün çay içmək həm süfrə mədəniyyəti, həm də həyatın ayrılmaz tərkib hissəsidir. Odlar yurduna gələn hər bir kəsə biz mütləq şəkildə çay süfrəsinə qonaq olmağı məsləhət görürük, çünki siz başqa heç bir yerdə belə nəfis çay dadmayacaqsınız. Məclisimiz düzəldi. Düzəldi. Qonaqlar hamısı gəldi. Salam. Çox sağ olun. Yox, menyuya ehtiyac yoxdur. Mənə gözəl bir Azərbaycan çay dəstgahı gətirərsiniz, zəhmət olmasa. Çox sağ olun. Tez keçin, oturun, yeyin için. Tez düzün, qədəhləri tez düzün. Çay dadlı edən bir sıra məqamlar var. Onlardan ən vacibi çayın dəmlənmə qaydasıdır. Bu, çox böyük məharət tələb eləyən prosesdir. Çünki məhz bu zaman çayın əsl dadını bilmək olur. Çay dəmlənməsindən süfrəyə verilməsinə qədər böyük Azərbaycan mədəniyyətinin bir parçasıdır. Hamısı gəldi, məclisimiz düzəldi. Düzəldi. Qonaqlar hamısı gəldi, məclisimiz düzəldi. Düzəldi. Yuxarı başa tez keçin, oturun, yeyin için. Yuxarı başa tez keçin, oturun, yeyin için. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Çayı dadlandırmaq üçün müxtəlif ədviyyat və bitkilərdən istifadə edilir. Məsələn, kəkliyotu, mixəy, darçın, it burnu, hil və s. Bu ədviyyatlar çaya xüsusi ətir və dad verir, həm də müalicə əhəmiyyəti var. Bir dərdin dərmanı çay, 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 armudu istəkanda çay, ürəyimiz yananda çay. Sən dadlısan çay, çay, çay. Hər kəsə gəlsə qonaq, lazım deyil soruşma. Desin yeməkdən qabaq çay, çay. Azərbaycanlılar çay süfrəsini milli növ, şirniyyatlar və mürəbbələr olmadan təsəvvür etmirlər və əlbəttə ki, bizim milli stəkan növü olan armudu stəkanın da öz yeri var. Çünki öz formasına görə armudu stəkanda çay geç soyuyur və uzun müddət hərarətini qoruyub saxlayır. Azərbaycanda çay içmək həm zövqlüdür, həm də faydalı. Olur ki, odlar yurduna gəlmişsinizsə mütləq əsl Azərbaycan çayının dadına baxın. Nuş olsun! Çay, çay, çay.